Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi paket kupçadır. Qazın suyu, işığı da daimidir. Sol tərəfdən evin arxasına və iki tərəfdən də zirzəmisinə keçid var. Ağac və gül əkmək üçün də yer saxlanılıb. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. Ətrafı da tam yaşayışdır. Hal-hazırda Zabratda kupçalı evlər çox azdır. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Solda bir otaq. İkinci yataq otağı. Və girişdə solda isə qonaq otağı 4-ün 6-ya inşa olunub qonaq otağı. Evin yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. 2 sotda inşa olunub, 3 otaqdan ibarətdir. Sənəd kupçadır, qiymət 85 min manat. Qiyməti yenidən qeyd edim 85 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.